İndi isə daha ətraflı. Azərbaycan və Ukrayna münasibətləri uzun illərdir ki, həm ictimai siyasi, həm də mədəni sahədə uğurla inkişaf edir. Möhkəm təməl üzərində qurulan bu münasibətlərin nəticəsidir ki, Ukraynadakı müharibədən zərər çəkən uşaqlara ölkəmizdə sığınacaq verilir. Onlara hər tərəfli dəstək göstərilir. Ulu öndər Heydər Əliyevin 100 illik yubileyi və Ukraynanın müstəqillik günü ilə bağlı tədbirdə də bu məqamlar xüsusi vurğulandı. Ətraflı video materialda. Sumqayıt'taki Heydər Əliyev mərkəzində ümummilli lider Heydər Əliyevin anadan olmasının 100 illiyi və Ukraynanın müstəqillik günü münasibəti ilə tədbir keçirildi. Mərasimdə çıxış edən Ukraynanın ölkəmizdəki səfiri Vladislav Kanevski qeyd etdi ki, Azərbaycanın Ukraynanın ərazi bütövlüyü və suverenliyinə dəstəyi yüksək qiymətləndirilir. Ulu öndər Heydər Əliyev sayəsində iki ölkə arasında münasibətlərin möhkəm təməl üzərində qurulduğu da vurğulandı. Hazırda bu münasibətlər prezident İlham Əliyev tərəfindən daha da genişləndirilərək yeni müstəviyə yüksəlib. Потому что многие украинцы до сих пор помнят, что именно Сумгаит один из первых.